Deməli, bir hörmətli izləyicimiz yazır, zəif damarını tapıb, bizdə qadınların zəif yeri evlilik təklifidir. Bu tamamilə doğrudur. Nəyə görə bu belədir? Çünki qadınlar yalnız və yalnız diqqətlərini prosesə və zamana yönəldirlər. Yəni, onlar üçün münasibətlərin davamlılığı, sürəkliliyi çox önəmlidir. Paylaşmaq, birlikdə nələrsə etmək, övlad dünyaya gətirmək, onu tərbiyə eləmək və yaxud da onun deyək ki, gələcək həyatı haqqında maraqlanmaq bir sözlə sonsuz sayda belə proseslər. Lakin kişi üçün əslində evlilik o qədər önəmli deyil. Yəni, kişi nəticə, necə deyirlər, yönəlimlidir. Yəni, onun üçün əsas onun nəsli davam eləsin, ad qalsın ki, mənim övladım var. Və yaxşı, kişi nəyə görə evlənmək istəyir? Çünki aşıq olur, çünki səbəblər var, istəmir ki, həmin adamı itirsin buna görə.